Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi ölkədə istehsal edilən və idxal olunan bioloji aktiv qida məhsulları üzərində nəzarət tədbirlərini davam etdirir. Bu sahədə aparılan araşdırmalar nəticəsində ölkəmizdə idxal edilən bir çox bioloji aktiv qida məhsullarının istehsalçı ölkədə qeydiyyatdan keçmədiyi və satış dövriyyəsində olmadığı müəyyən edilib. Bioloji aktiv qida məhsullarının idxalı ilə əlaqədar mövcud vəziyyət təhlil edilərək, agentlik tərəfindən bu sahədə fəaliyyət göstərən sahibkarlara xəbərdarlıq edilib. Agentlik tərəfindən aparılan son nəzarət tədbirləri zamanı bir sıra faktlar aşkarlanmışdır ki, həmin məhsulların tərkibində olan bəzi təsir edici maddələrin miqdarı onların üzərində bəyan olunan miqdarlardan fərqlidir və həmçinin də onların tərkibində bəyan olunmayan kənar maddələr belə aşkarlanmışdır. Araşdırmalar zamanı da müəyyən olunmuşdur ki, hətta həmin bioloji aktiv qida məhsullarının istehsal olunduğu istehsalçı ölkələrdə həmin məhsulların satışı qadağandır. Daha əvvəl edilən xəbərdarlıqda agentlik tərəfindən bu sahədə fəaliyyət göstərən sahibkarların işlərinin qanunvericiliyin tələblərinə uyğun qurmaları ilə bağlı tələblər irəli sürülüb. Mövcud vəziyyətlə əlaqədar daha əvvəl keçirilən görüşlərin davamı olaraq bioloji aktiv qida məhsullarının idxalı ilə məşğul olan sahibkarların müraciəti əsasında Azərbaycan Qida Təhlükəsizliyi Agentliyində bu sahədə fəaliyyət göstərən bir qrup idxalçı şirkətlərin nümayəndələri ilə görüş keçirilib. Məqsəd sahibkarlarla əməkdaşlığın daha da genişləndirilməsi, onların mövcud qanunvericilik və tələblər barədə məlumatlandırılması, fəaliyyətin beynəlxalq tələblərə uyğun təşkilinə metodiki kömək göstərilməsidir. Görüş zamanı həmçinin sahibkarların təklifləri dinlənilib, onları maraqlandıran suallar cavablandırılıb və qarşıda duran məsələlərin həlli ilə bağlı müvafiq göstərişlər verilib. Bir daha sahibkarlıq subyektlərinə müraciət edərək diqqətlərinə çatdırmaq istəyirik ki, bioloji aktiv qida məhsulları ölkəyə idxal etməmişdən əvvəl həm məhsulların qeydiyyatı ilə əlaqədar qida təhlükəsizliyi agentliyinə müraciət etməlidirlər. Nazirlər Kabinetinin 13 mart 2024-cü il tarixli 155 nömrəli qərarı ilə müəyyən edilmiş sənədlərlə həmin məhsulların qeydiyyatına başvurmalıdır. Sənədlərlə başvurulduqdan sonra həmin məhsulların ölkəyə idxalına icazə veriləcəkdir və qeyd edeyim ki, artıq həmin məhsulların qeydiyyatı prosesi agentlikdə sürətlə davam etməkdədir və sahibkarlıq subyektlərini də qanunvericinin tələblərinə riayət etməyə çağırırıq. Agentlik bir daha qeyd edir ki, əhalinin həyat və sağlamlığının yüksək səviyyədə təmin olunması məqsədi ilə istər yerli, istərsə də ölkə ərazisinə idxal olunan, qanunvericiliyin tələblərinə uyğun olmayan bioloji aktiv qida məhsullarının ölkəmizdə dövriyyəsinə icazə verilməyəcək. Eyni zamanda nəzərə almaq lazımdır ki, qanunvericiliklə dövlət qeydiyyatına alınmamış bioloji aktiv qida məhsullarının istehsalı, emalı və dövriyyəsi ölkə ərazisində qadağandı. Xatırladaq ki, Agentlik Nazirlər Kabinetinin müvafiq qərarına əsasən cari ilin iyulun 1-dən bioloji aktiv qida məhsullarının qeydiyyatı üçün müraciətlərin qəbuluna başlayıb. Agentlik tərəfindən qeydiyyata alındıqdan sonra bu məhsulların ölkə ərazisinə idxalına icazə verilir. Qida təhlükəsizliyi haqqında Azərbaycan Respublikası qanununa uyğun olaraq aparılan prosesə əsasən qeydiyyata alınacaq bioloji aktiv qida məhsullarının qeydiyyat müddəti 5 il nəzərdə tutulur.